Könüllü öz iradəsi və sərbəst seçim əsasında əvəzi ödənilməyən fəaliyyəti həyata keçirən şəxsdir. Bəs bu gün cəmiyyətdə əvəzi ödənilməyən könüllü fəaliyyəti ilə məşğul olanlar varmı? Xəbər xətti olaraq Lənkərandakı könüllülərlə görüşdü. Məlum oldu ki, əsasən gənclərdən ibarət hazırda 46 könüllünü özündə cəmləyən ictimai birlik 2005-ci ildən fəaliyyət göstərir. Təşkilat tərəfindən 10 layihədən yuxarı layihələr həyata keçirilib, 10 layihədən yuxarı layihələr keçirilib və bu layihələr ətraf mühit, ekoloji layihələr olub, turizm layihələri olub, eləcə də hal-hazırda bizim həyata keçirdiyimiz layihələr ərzaq təhlükəsizliyi istiqamətində olan bir layihədir və yaxın günlərdə ayın 6-sından başlayaraq 3 günlük bizim təlim proqramımız Masallı rayonunda həyata keçiriləcək. İctimai birliyin üzvü olan gənclər könüllü olaraq müxtəlif istiqamətlərdə fəaliyyət göstərdiklərinə və bu kimi işlərdən xüsusi zövq aldıqlarını bildirdilər. Regionumuza gələn qonaqlar üçün tərcümə edirəm, başqa sənədləri tərcümə eləməklə məşğulam və başqa işlərdə görürük cəmiyyətin inkişafına lazım olan hər bir şeyi, yəni könüllü olaraq. Könüllü olaraq bu günə qədər ən çox geniş əhatə toplamışam, özümə şəbəkələşmə yaratmışam. Şəbəkələşmə nəticəsində ətrafımda bacarıqlı gənclər toplamışam. Gənc sahibkarlar klubu yaratmaq fikrindəyik. Əlavə olaraq gənclərin maarifləndirilməsi üçün müəyyən dəstəklər göstəririk, tədbirlər keçiririk. Təlimçi kimi və s. Gündə həyatımızda çox olur könüllü olaraq. Universitetdə, yəni orta məktəbdə könüllü olaraq bir çox işlərlə məşğul olur. Yəni uşaq evlərinə könüllü olaraq qruplaşmalar təşkil edirik, eləmişik, getmişik. Yəni bu könüllü olaraq xırda fəaliyyətimizə daxildir. Könüllülər hesab edir ki, bu kimi faydalı işlərlə təmənnasız məşğul olmaqla onlar mənəvi rahatlıq tapır. Eyni zamanda bu, onların gələcək fəaliyyətində və cəmiyyətin aktiv üzvünə çevrilməsində mühüm rol oynayır. Nurani Tərlanqızı, Dürdanə Məlikova, Hicran Şükürov, Lənkəran.